müjdesidir sevin daha can ayrıtan. Bu gönlümün müjdesidir sevin daha can ayrıtan. Bir elinde Azerbaycan, bir elinde Türk bayrağı. Gazebine tuş gelipdir hain komşuna mert yağı. Bir elinde Azerbaycan, bir elinde Türk bayrağı. Gazebine tuş gelipdir hain komşuna mert yağı. Bu galebe müjdesidir, bu galebe müjdesidir, sevin daha Azerbaycan. Bu galebe müjdesidir, bu galebe müjdesidir, bu galebe müjdesidir, ana yurdum Azerbaycan. Bu galebe müjdesidir, bu galebe müjdesidir, sevin daha Azerbaycan. Bu galebe müjdesidir, bu galebe müjdesidir, bu galebe müjdesidir, ana yurdum Azerbaycan. Sinovadan geldi. Hoş gelmişsiniz Çılanay Hanım. Sözsüz ki biz her birimiz qələbə ruhdayıq ve istəyərdik sizden soruşaq vətəndaş mövqeyinizle bağlı. Elbette çok gurur verici bir gün, ay yaşayırıq. Yani belki de 30 yaşım var benim. Sen de itiraf edeyim. Mən hayatımda en gurur verici anlar yaşayırım. Bir yumruq təkbirləşmişim. Yani, çok fəxr edirəm. Əsgərimlə, prezidentimlə, xalqımla. Çünkü herkes bir yumruk tek birleşti, halk olarak. Özür dilerim, mikrofon yandıraq. Aha, buyurun, daha rahat danışın. Belə, benim ailemden de var. Sizin söz düşmüşkən ailənizdən danışaq, Nuriyə xanıma salamlarımızı, sevgilərimizi göndərək, əməkdar artistimiz, eyni zamanda çok değerlimiz Nuriyə xanım Hüseynova da salamlar, sevgilərimizi çatdırırıq ki, həqiqətən sizi tanıdığımıza çok şad olduk. Nuriyə xanımı tanıyırdıq, sizi tanıdığımıza çok şad olduk. Sağ olun, çok sağ olun. Və sözsüz ki, siz bəstəkarlarımızın da üzərinə çok büyük düşür ki, bu dönemlerdə bizim ruhumuzu qidalandırırsınız. Çok teşekkürler. Bəli, ifa elədiyim mahnı eləməz bu qələbə üçün yazılıb, sözləri Səttar Qarağaclının musiqisi mənə aid, aranjman İman Bayramlı. Laf yaxşı, çox təşəkkürlər edirik Seçinanay xanım və sizi belə deyə, növbəti musiqinizi hazırlamağınız üçün yola salırıq studiyamızdan və çox təşəkkür edirik ki, bu cür belə deyə, vətənpərvər ruhda musiqilərlə bizi feyziyab edirsiniz. Çox təşəkkürlər. Sağ olun, sağ olun. Və proqramımız